Salam değerli izleyiciler, aziz həmvətənlər, aziz dostlar. Mübariz Mənsimov hiçbir zaman yadımızdan çıkmadı. Vətən oğlu her zaman ürəyimizdədir. Her zaman dualarımız onunla oldu. Mübariz Mənsimov Azərbaycanın elə bir oğludur ki, o her zaman elinden gelen bütün imkanlardan istifadə ederek kasıbların, ihtiyacı olanların, problemi olanların yanında oldu. Şehit ailelerinin yanında oldu. Ona müraciət eden her bir ihtiyacı olan xəstəyə yardım etti, müalicəsini təşkil etti. Azərbaycan dövlətinin, Türkiyə dövlətinin yanında oldu. Türkiyə ve Azərbaycan prezidentlerinin siyasetlerini daim desteklədi. Elinden gelen bütün imkanları kardeş Türkiyə ve Azərbaycan dövləti için seferber etti. Nəticə itibarıyla Mübariz Mənsimov bir haksızlığa uğradı. Mənliyi şəxsiyyəti olmayan şərbazların şərinə tuş gəldi. Hal-hazırda uzun müddətdir ki, günahsız olarak təqsiri sübuta yetmədən FETÖ və hər hansı terror qruplaşması ilə əlaqəsi olmayan bir insan həbsdə saxlanılır. Ötən gün baş tutan məhkəməsindən onun azadlığa qovuşmasını ümidlə gözləyirdik. Lakin çox təəssüflər olsun ki, bu belə olmadı. Yenə məhkəmə əsassız olaraq prosesi təxirə saldı. Amma biz Allaha güvənirik, Allaha sığınmışıq. Haqq yolunda olan Mübariz Mənsimovu dəstəkləyən insanlar olaraq Allahın ədalətinə güvənirik və inanırıq ki, Allah Teala bu mübarizədə bizi utandırmayacaq və bu məhkəmədə Mübariz bəy zəfər çalarak azadlığına qovuşacaq. Əziz dostlar, Türkiyə, Azərbaycan birləşdi. Türkiyə və Azərbaycan xalqı bir oldu. Nəticə itibarilə, qüdrətli Azərbaycan ordusunun şücaətli döyüş göstərməsi nəticəsində düşmən üzərində Azərbaycan qələbə çaldı. Qalib Azərbaycan məhz 2020-ci il tarixdə ilk dəfə olaraq Qalib Azərbaycan dövləti azadlıq meydanında qardaş Türkiyə ilə birlikdə zəfər paradını qeyd etdi. Biz bütün bu qələbəni birliyimiz sayəsində qazandıq. Azərbaycan Türkiyə qardaşlığı, Azərbaycan Türkiyə birliyi, Azərbaycan vətəndaşlarının birliyi, dövlət və xalq arasında, dövlət və vətəndaş arasında birlik vəhdətinin formalaşması. Məhz bu amillər bizi düşmən üzərində qələbəyə doğru apardı. Xatirinizdədirsə, Mübariz bəy həbs olunan gündən biz canlı yayınlarda eyni zamanda bütün mübarizi dəstəkləyən insanları bir olmağa, birləşməyə dəvət etdi. Və milyonlarla insan Azərbaycan və Azərbaycançılıq, Türkiyə və Azərbaycan naminə məhz Mübariz bəyə azadlıq deyərək birləşdilər. Biz bu müddət ərzində ümummilli birlik nümayiş etdirdik. Hesab edirəm ki, bunun da zəfər qazanmağımızda rolu az olmadı. Amma biz bu zəfərə görə şəhidlərimizə borcluyuq, şəhid valideynlərinə borcluyuq, Azərbaycan əskərinə və zabitinə borcluyuq, Azərbaycan ordusuna borcluyuq, Ali Baş Komandanımıza borcluyuq. Əminəm ki, Ali Baş Komandan və Türkiyə Cumhuriyyətinin prezidenti çox hörmət bəslədiyim Recep Tayyip Erdoğan da Mübariz Mənsimovun həbsi ilə bağlı məsələlə biganə deyil. Allahın qüdrəti sayəsində məhz bu iki şəxsiyyətin, bu qalib şəxsiyyətlərin dəstəyi ilə növbəti məhkəmədə Mübariz bəy azadlığına qovuşacaq. Biz buna əminik. Biz Mübariz Mənsimovu dəstəkləməklə Azərbaycanı, Azərbaycançılığı, Azərbaycan dünyasını və Türk dünyasını dəstəkləyirik. Azərbaycan prezidentini və Türkiyə prezidentini dəstəkləyirik. Biz mübarizi dəstəkləməklə iki qalib sərkərdənin siyasətini dəstəkləyirik. Allah Azərbaycan xalqını qorusun. Allah Türk dünyasını qorusun. Dekabr ayında baş tutacaq məhkəmədə Mübariz Mənsimovun azadlığını gözləyirik. Qardaş Türkiyə ədaləti
bərqərar edəcək. Müharibə dönəmində erməni təxribatı ilə üz-üzə idik. Biz də informasiya müharibəsi aparırdıq. Və erməni təxribatçıları tərəfindən olunan şikayətlər nəticəsində Facebookun canlı platformasından qadağalar tətbiq olunduğu üçün canlı yayımları verə bilmirdik. Artıq günü sabahdan Ümid TV Azərbaycan kanalı Vətən oğluna dəstək olaraq yenidən canlı yayımlara start verəcək. Bir daha Vətən oğlu Mübariz Mənsimova azadlıq tələb edirik.